Arazboyu əraziləri düşməndən təmizləmək, Azərbaycan-İran dövlət sərhədini bərpa etmək. Dövlət sərhəd xidmətinin çevik hərəkət dəstələri çətin və mürəkkəb əməliyyatlara start verir. Cəbrayıl şəhəri istiqamətindən düşmənlə açıq döyüşlərə girən DSX mənsubları Soltanlı Əmirvarlı kəndi ərazisində düşmənin üçüncü həm də sonuncu əsas eşalonu ilə qarşı-qarşıya gəlir. Yüksəkliyinə görə bu ərazilər düşmən üçün o qədər əlverişli idi ki, onlar buranı itirməklə əslində nə ilə üzləşəcəklərini yaxşı anlayırdılar. Soltanlı Əmirvarlı kəndinin birləşdiyi nöqtədəki yüksəklikdə düşmənin əsas dayaq məntəqəsində, yəni həmin məntəqələri aparan səngərlərdən birindəyik. Əraziyə nəzər salanda görmək olur ki, bura elə bir nöqtədə yerləşir ki, məndən solda Zəngilana aparan əsas yoldur. Üstəgəl, bütün bu ərazilər, 8-10 kilometrlik ərazini düşmən buradan rahatlıqla müşahidə edə bilirmiş. Sağ istiqamətə nəzər salanda isə Qubadlıya aparan yoldur. Əmirvarlı, Soltanlı cinahı boyunca tapşırıqlar bizim üçün çox əhəmiyyətli tapşırıqdan biri idi. Düşmən birinci, ikinci sədlərin, eşolonların demək olar itirmişdi. Və bu onlar üçün son nöqtə idi. Araz çayından bəli, Cəbrayıl şəhərinə qədər 5-7 kilometr məsafədə bu silsilə boyu onların xüsusi təyinatları buranı qoruyurlar. Müdafiəsi, mühafizəsini aparırdılar ki, bir nəyin bahasına olur olsun, biz bu səddi keçməyək. Çünki bir xüsusi təyinatlar bölmələrimiz bu səddi keçsə, demək olar ki, dövlət sərhədinə qədər, Bartaz, Şükürataz istiqamətinə qədər bunların növbəti dayanıqlı mövqeyləri yox idi. Yüksəklik uğrunda 5 gün davam edən döyüşlər zamanı düşmən xüsusi təyinatlılarına DSX mənsubları şok effekti yaradan tələ qurur. İlk olaraq Zəngilan və Qubadlı istiqamətlərindən gələn əsas təminat yolları nəzarətə götürülərək bağlanır. Ardınca isə döyüşün cinahı dəyişdirilir. Hər hansı bir daldanacaq yox idi ki, biz bura yaxınlaşaq. Bizim xüsusi təyinatlı bölmələrimiz bura heç bir texnikasız və çaylı, sarıcılı istiqamətindən düşmən arxasına keçərək bunların üçüncü dayanaq nöqtələrinə hərəkət edərək onların xüsusi təyinatlıların, çoxlu xüsusi təyinatlıların məhv olunduğunu və bizlər tərəfindən qalan heyətində geri çəkilərək Qubadlı istiqamətinə qaçdığını müşahidə etdik. Qubadlı yoldur, hansı ki düşmən şəxsi heyətinin sağ qalanlarının əsas qaçdığı istiqamət. Yolun solundakı bu mənzərə isə onu deməyə əsas verir ki, məhz bu ərazilərdə çox sayda düşmən şəxsi heyətinin məhv edildiyini görürük. Burada istər hərbi formalar, başörtüyü, qoruyucu hərbi jiletlər və eləcə də uzaq vuran raketlər, mina atanlar, silah-sursat yeşikləri və s. Əmirvarlı Soltanlı yüksəkliyini azad edən DSX mənsubları arazboyu əraziləri düşməndən təmizləmək üçün ildırım sürətli əməliyyatlara start verir. Bu dəfə də aldadıcı hücum taktikası ilə Ermənistan Silahlı Birləşmələrinin döyüş planlarını alt-üst edən döyüşçülərimiz Xudafərin kəndi ərazisindəki yüksəkliklərlə düşmənin arxasına keçir və ən hündür nöqtələrdə yerləşirlər. Bizim bura gəlməyimiz gördüyünüz bu yüksək dağlardan oldu. Təxminən 12 kilometrə yaxın bir məsafəni qət etdik bura gələrkən. Bu məsafə üzərində düşmənin ayrı-ayrı qruplaşmaları mövcud idi. Bizim tapşırığımız Xudafərin kəndini və Xudafərin körpüsünü düşmən işğalından azad etmək olduğu üçün düşmən qüvvələri ilə təmasa girmədən bu əraziyə qədər PUA-larla, pilotsuz uçuş aparatlarının nəzarəti altında onların yönləndirməsi nəticəsində düşmənlə təmasa girmədən bu əraziyə qədər gəlib gördüyünüz yüksəkliklərdə mövqeləndik. Arxanızda gördüyünüz dəldağ silsiləsinin götürülməsi məcburi idi. Biz bu silsiləni düşmən burada olan zaman düşmənin arxasına keçərək sızma əməliyyatı nəticəsində həyata keçirdik. Düşmənin bir neçə bölmələrini atladaraq, manevr edərək pusku atdıq və bu pusku nəticəsində düşmənin texnikası və canlı qüvvəsi məhv edildi. Beləliklə Xudafərin kəndi və tarixi körpüsü də daxil olmaqla arazboyu ərazilərin böyük bir hissəsi işğalçılardan azad edilir. Möhtərəm cənab prezident, cənab ali başkomandan, əmrinizə uyğun olaraq mərz edirəm ki, Xudafərin körpüsü və ərazisi işğaldan azad edilmişdir. Tarixi Xudafərin körpüsündəyik. Artıq 2 ildir ki, Azərbaycanın suveren sərhədlərinin keşiyində Azərbaycan əsgəri qürurla mərd, cəsur,
qorxmaz vəziyyətdə öz yerində dayanıb sərhədlərimizin keşiyini çəkir və bir an belə ayıq sayıqlığı itirmir.